22 fevral 2022-ci il Novruzun ilk çərşənbəsidir. Qazetas xəbər verir ki, fevral ayının 22-si ilin ilk çərşənbəsi, su çərşənbəsi qeyd olunacaq. Su çərşənbəsi ilə Novruz bayramı üçün hazırlıqlar başlanır. İnancılara görə Tanrı suyu ilk olaraq yaratdığı üçün ilk çərşənbə kimi su çərşənbəsi qeyd edilir. Bəzi mənbələrdə buna əzəli çərşənbə, gül çərşənbə də deyirlər. Bu vaxt suyun dirilməsi özünü göstərir. Qədim inanclara görə bu çərşənbə suya tapınma inancı ilə başlanır. İnanca görə təzə su, yəni səhər dan yeri sökülməmiş götürülən köpüklü ağ su, min bir dərdin dərmanıdır. Yaz fəslinin gəlişini xəbər verən Novruz bayramı ilin başlanğıcı kimi də qəbul edilir. Məhz buna görə də insanlar sudan onun kimi şəffaf və gözəl bir il keçməsini arzulayırlar. İlk tonqalın su çərşənbəsində yandırılması, buzların əriməsi artıq qışın arxada qalmasını simbolizə edir. Su çərşənbəsində masa üzərinə su qoymaq, masada suyun aşması xeyirliyə yozulur. Əgər süfrənizdə su aşıb tökülərsə, həmin ilin sizin üçün bol bərəkət gələcəyini gözlənilir. Su çərşənbəsi günü lal axan suyun üzərindən keçmək uğursuzluq əlaməti sayılır. Həmçinin bugün övladı olmayan bir qadının başından 40 açar qabla su töksən, onun övladı dünyaya gələ bilər. Su çərşənbəsində hamının həyətində tonqal qalanır və bayram mövqatının yaxınlaşdığı nəzərdə çatdırılır. Həmin gün insanların bir-birinin üzərinə su atması da uğura işarədir. Qeyd edək ki, martın 1-də od, 8-də yel, hava, 15-də isə axırıncı torpaq çərşənbəsi qeyd olunacaq. Yaz fəsli Azərbaycana martın 20-si saat 19:33-də daxil olacaq. Həmçinin qeyd edək ki, Nazirlər Kabinetinin qərarına əsasən bu il mart ayının 20-si, 21-i, 22-si, 23-ü, 24-ü Novruz bayramıdır. Martın 20-si bazar gününə təsadüf etdiyi üçün Əmək Məcəlləsinin 105-ci maddəsinin 5-ci bəndinə əsasən iş və istirahət günlərinin yeri dəyişdiriləcək. 25 mart qeyri iş günü olacaq. Beləliklə, 19, 26 və 27 mart tarixləri də şənbə və bazar günlərinə təsadüf etdiyi üçün Novruz bayramından əlaqədar 9 gün ardıcıl, 19-u, 20-si, 21-i, 22-si, 23-ü, 24-ü, 25-i, 26-sı və 27-si mart iş olmayacaq. Videonun sonuna gəldik. Bu cür videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.